Aslında siyaset peşedir. Ciddi bir peşedir ve siyasetle meşgul olmak peşekar bilikler tələb edir, analiz kabiliyeti tələb edir. Azerbaycan'da siyasi proseslerin biraz tarixe geçsək, organik təbii siyasi təşkilatların yaranmadığını, ideoloji siyasi təşkilatların yaranmadığını gördük. Bizdə lider var, həmişə elə olub. Lider ətrafında da hansısa siyasi təşkilat formalaşır. Bunun ideoloji kimliyi, məsələlərə baxışı, bu haqqında demək olar ki, məlumatsız olmuşuq. Yeganə ana xətt nə olub ki, biz hakimiyyətə qarşıyıq, hakimiyyətə gəlmək istəyirik. Amma necə qarşısan və necə gəlmək istəyirsən, sən gələndən sonra nələr olacaq? Bununla bağlı boşluqlar olub da 30 ildir. Ona görə bizdə müxalif camiyə belə nəyinsə lehinə yox, kiminsə və nəyinsə əleyhinə formalaşır. Əleyhinə formalaşan birliklər və yanaşmalarsa çox vaxt uğursuzluqla nəticələnir. Qarabağla bağlı məsələdə də mən bu hadisələr zamanında bir neçə dəfə bu fikri bildirmişəm. Qarabağ dalğasında siyasətə gələnlər oldu. Bugün də həmin Qarabağ dalğasında siyasətdə olanları görürük əsasən. İqtidarda da var, müxalifətdə də var. Amma iqtidarda daha azalıb, çünki iqtidarda bir rebranding baş verdi, yəni bir nəsil dəyişimi baş verdi. Yavaş-yavaş da olsa biz bunu gördük. Kadrların dəyişməsini gördük, belə deyək. O Qarabağ dalğası ilə gələnlər iqtidarda daha az təmsil olunmağa başladılar. Daha çox texnokratlara üstünlük verildi. Müxalifətdə isə bu baş vermədi. Məsələn, 20 il bundan qabaq, 30 il bundan qabaq hansı kimlər var idisə siyasi səhnədə, demək olar ki, eyni adamlar da bugün də siyasi səhnədədirlər və daha çox Qarabağ kartı üzərindən, Qarabağ məsələsi üzərindən də hakimiyyətə yüklənirdilər. Haqlı tərəfləri də var idi, təbii ki, haqlı tənqidləri də var idi, amma daha çox bu məsələni həll edə bilməyəcəyi üzərindən hekayələr qururlar. İndi məsələ bitir. İndi bu keçmiş siyasi, yəni keçmiş də deməyim, yəni köhnədən qalma siyasi təşkilatlar və siyasi liderlər öz vizyonuna bir korreksiya eləməlidirlər də. Yaxşı, Qarabağ məsələsi üzərindən biz hakimiyyətin üzərinə gedə bilməyəcəyiksə, artıq bu məsələ bitdisə, bunu əl sıxıb təbrik edib növbəti səhifənin açılmasına getmək lazımdır. Mənə elə gəlir ki, burada böyük səhv oldu, yanlış oldu. 20-ci ildən bura bu yanlışı biz gördük. Bəzi siyasi liderlər 20-ci il bitəndən sonra ay bunu Rus elədi, biz Rusun təsirinə düşdük, Xankəndi hanı, Xocalı hanı, biz ora gedə bilməyəcəyik, bizə qoymayacaqlar, Rus hökmranları, başqa. Eyni səhvləri təkrarladılar və nəticə itibarilə hanı Xankəndi deyənlər indi gördülər ki, Xankəndində bayraq var. Rus buradan getməyəcək deyənlər görürlər ki, Rusların burada getdikcə azalır və postları da azalır, sayları da azalır yeri gəlmişkən, az qala yarbayarı da azalır. Yəni, bax, bu hekayələr səhv yanaşmadan doğdu. Biz təklif eləmişdik 20-ci ildə ki, məsələn, ölkə başçısı Prezident İlham Əliyev çıxış eləyən deyəndə ki, Qarabağ məsələsi bitdi. Biz ondan da qabaq deməli idi ki, bəli, bitdi. Gəlin indi ölkənin daxili sosial-iqtisadi problemləri ilə məşğul olaq. Bax, bu problemi həlli yolları var. Həlli yollarını biz belə görürük. Siz necə görürsünüz? Bax, belə bir konfigurasiya, yeni bir belə deyək, platforma yarana bilərdi. Amma biz nə gördük? Müxalif camiyanın əksəriyyəti dedi ki, yox, bitməyib. Bu məsələ bitməyib. Bu məsələ bitməyib. Bitməyib dedikcə də bütün fokus, bütün diqqət bu məsələyə yönəldi haqlı olaraq. Və indi bu məsələ də bitdi. İndi də deyirlər ki, Rus sünnəramları məsələsi bitməyib. Müxalif camiya bunu dilə gətirdikcə, ölkənin problemlərini ertəliyir əksinə, arxa cəbhəyə atır. Ölkənin problemləri geridə qalır. Geosiyasi problemlər önə çıxır və hakimiyyət də bundan məharətlə istifadə edib, o problemləri həll edib, yenə ofsaytda salır müxalif camiyanı. Yəni, bu siyasətin bir elm kimi çox təəssüf ki, həmin insanlar, həmin təşkilatlar tərəfindən qavranmamasının nəticəsi. Dünyadakı gedən trendləri tuta bilmirlər. Azərbaycan iqtidarı bunu daha yaxşı tutur və bunu görürük biz. Məsələn, biz indi ölkənin müxalif partiyalar arasında beynəlxalq əlaqələri ən çox olan partiya. Müxtəlif konferanslara gedirik, təşkilatlar dəvət olur. Biz görürük oradakı abuhavanı. Bunların bir çoxu görməyiblər bunları. Bu abuhavanı tuta bilmirlər, dillər bilmirlər, beynəlxalq qurumlarla işləməyi bilmirlər. Elə bilirlər ki, Azərbaycanda diktaturadır demək müxalifəçilikdir. Bu müxalifçilik demək deyil. İndi yeni bir fürsət açılıb, yeni bir dövr açılıb. Azərbaycan iqtidarının da böyük bir məsuliyyəti var burada. Azərbaycan iqtidarının bugün qazandığı dividend, siyasi dividend, yəni çox böyük reyting, islahatların aparılması üçün münbit gözəl bir şərait yaradır.
Və bu reytingdən istifadə edərək ölkədə struktur islahatları, doğrudan da əsl siyasi sistem islahatları keçirilsə, mən əminəm ki, bugün sizin, bizim, hamımızın siyasi səhnədə gördüyümüz insanların 90%-dən çoxu siyasi səhnədə sadəcə olmayacaq. O rəqabətli mühitdə onların yeri yoxdur. Yəni, ona davam gətirə bilməyəcəklər. İqtidar tərəfdən də, müxalifət tərəfdən.